İstanbul'da Türkiye, Türk Devletleri İqtisadiyyat ve Ticaret Konferansı başlayıb. Türkiye'nin Ticaret Nazirliğinin ev sahibliği ve Xarici İqtisadi Əlaqələr Şurasının təşkilatçılığı ilə keçirilən konferansda ölkəmizlə yanaşı Özbekistan, Qazaxıstan, Qırğızistan, Türkmenistandan olan dövlət nümayəndələri iştirak edirlər. Konferans global iqtisadiyyatda mövcud inkişaf perspektivleri ve Türk devletleri arasında ticaretin inkişafı, investisiya imkanları ve investisiya mühitinin təkmilləşdirilməsi, ticaret logistikasında çətinliklər ve imkanlar, Türk Respublikaları arasında əlaqələrin təkmilləşdirilməsi mövzularında panel iclaslarla devam edir. Biz burada ticaret, nəqliyyat, logistika, rəqəmsallaşma, enerji keçidi ve bizim iqtisadiyyatlarımızın bunun için hazırlığı kimi məsələləri müzakirə etmişik. İnvestisiya fondunun vahid rəqəmsal platformun hansı ki ölkələrimiz arasında ticaretin asanlaşdırılması için şəraiti yaradacak ve yaxşılaşdıracak. Nəqliyyat logistika dəhlizlerimizden daha səmərəli istifadə qeyd olunub.